Allah'a emanet olun. Azərbaycan səviyyəli bütün yarışlar burada keçirilirdi. Təbii ot deyə bu. Burada gəlindir, buradan görsənmiş. Buranın havası, nə edəsin deyə normal. Siz buna baxın da, bu evə baxın. Bu evin qiyməti vəbşə yoxdur. Burada stol düzədiblər. Təsəvvür edin, oturmuşsunuz burada. Düzdür, biraz indi yağış çirk olubdur. Kamerada gözlə görsəndiyi qədər görsənmir. Bu da dayı-daya baxın, kayfdadır. Baxın, indi təsəvvür edin, dayı-day oturub orada. Buradan üzü beləsinə, bu dağlara baxır. Təmiz hava qəbul edir. Yeah.
Gidiş uşaqların yanına. Burada biraz indi burada gün düşür. Təsəvvür edin burada. Ətraf bucaqda insanlar otururlar. Prosto onları çəkmək istəmirəm. Oturublar axşam sərinində. Hansı ki şəhərdə eyvandan necəkin şəhərə baxırlar. Burada isə dağın ətəyində görüb durub burada təmiz hava qəbul edərək. Salam Aqsaqqal, nə var, nə yox? Təsəvvür edin ki, siz oturubsunuz burada. Düz dağın başındadır, bax. Ayaqların altı, bütün dağdır, hər yer. Bir metr o uçurum. Bura baxın. Sən yaxınlaşdı, gəncəni də göstər. Bayaq orada qadınlar vardı, prosto kimsə çəkmək istəmədim. Orada otururlar, bu düz o hündürdə stol var orada. Otururlar, ağzı belə seyr edirlər. Evlər də elə buradadır, baxın. Evlər də elə buradadır. Dayı-dayı da təmiz havadan qəbul edir burada. Valla ən yaxşı müalicə bundan başqa yoxdur. Yani. Orada oturur, ev oradandır, oradan düşür aşağı. Oturur orada o daşın üstündə. Oradan da beləcənə bütün bu təmiz Allahın yaratdığı bu gözəl təbiəti seyr edirlər. Almaz. O almaz, o almaz.